miting edebilmeyen halk heç vaxt ədalətli seçim keçirə bilməyəcək. Heç vaxt hakimiyyəti dəyişdirə bilməyəcək. Miting keçirə bilməyən xalq heç vaxt hakimiyyəti dəyişə bilməyəcək. Bu sözləri Kanal 13-ə müsahibəsində Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu deyib. Mitinglərin mütləq keçirilməsi lazım olduğunu deyən Tofiq Yaqublu pandemiyanın buna mane olduğunu deyib. O əlavə edib ki, bu sonsuza qədər davam edə bilməz. Miting tələbləri, miting istəkləri gəldiyi görünür, biz də görürük və miting biz əlbəttə istəyirik. Bir daha bu məsələ haqqında deyim. Hörmətli izləyicilər bunu nəzərə alsınlar, mən tez-tez təkrarlayıram. Çünki çox həssas məsələdir. Hakimiyyətin dediyinə inanmayın və bəzi hakimiyyətin elə deyək də, yandaşların da dediyinə inanmayın. Mitinglər çağdaş dünyanın, sivilizasiyanın qəbul etdiyi ən sivil, ən hüquqi, ən təbii, ən səmimi, ən legitim mübarizə üçün. Heç vaxt hakimiyyəti dəyişdirməyəcək. Bax, buradan deyirəm. Bəşəriyyətin bax məlum tarixinin 2021-ci ili də bizim eradan sonra, bizim eradan da əvvəl olanlar. Bircə də nümunə göstərsinlər ki, kütləvi etirazlar olmayınca, hakimiyyəti neytrallaşdırmayınca, kütləvi etirazlarla hakimiyyətin əl qolunu bağlamayınca, yəni onun irtica xislətini, irtica imkanlarını məhdudlaşdırmayınca, hakimiyyəti azad və ədalətli seçkiyə məcbur etməyincə kimsə seçki olunan hakimiyyətə gəlir. Boş mənası şeylərdir. Ola bilməz. Biz miting eləmək istəyirik və edəcəyik. Qarabağından bağlı fiyasko, Rusiyanın orada işğalçı siyasətinin davam etdirilməsi, onlar öz nəzarət etdiyi əraziləri gün-gündən genişləndirirlər. Bu yandan bu məsələ ölkədə sosial vəziyyət getdikcə pisləşir. İnsanların deməli pensiyalarını kəsirlər, əlillik dərəcələrini aşağı salırlar, işsizlik baş alıb gedir. Üstəlik də inflyasiya sürətini artır. Üstəlik də hökumət hər gün qiymət qaldırmalarına gedir. İşıq, su, enerji, digər şeylər. Üstəlik də dövlət rüsumları qaldırılır, cərmələr qaldırılır. Baxın, İlham Əliyev bir tərəfdən oğuruyur büdcədən və o büdcəni bax bu kasıb cəmaatın hesabına doldurur. Ona görə mitinglərin olması çox zəruridir. Mən özüm hazıram, bir başqası hazırdır, amma 10 minlərlə insanın hazır olduğunu biz görməli, hiss eləməli, o vaxt qərar verəcək. Amma yenə deyirəm, bəlkə bunu 2 ayda bundan qabaq demişəm, biz sonsuzluğa qədər geri çəkiləsi deyil.